Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun Dubai'deki mülkləri də əlindən alınıb. Unikal xəbər verir ki, Vasif Talıbov oğlu Seymur Talıbovla birlikdə 2022-ci ilin oktyabr ayının əvvəlində Dubai'ye səfər edib. Onlar təxminən 10 gün orada qalıblar. Talıbovlar Dubai'da qaldıqları müddətdə oradakı əmlaklarını və şirkətlərini satıblar. Hatırladaq ki, Vasif Talıbova məxsus Gəmiqaya Holding şirkəti də artıq onun əlindən alınıb.